Oktyabrın 7-sinden Hamas radikal gruplaşması tərəfindən Qəzza zolağından İsrail ərazisinə 6300 raket atılıb. Bu barədə Today'in İsrail resursu məlumat yayıb. Qeyd olunub ki, atılan raketlər İsraildə 1300 nəfərin həlak olmasına səbəb olub, 3300-dən çox vətəndaş yaralanıb. Xatırladaq ki, oktyabrın 7-sində səhər saatlarında İsrail ərazisi Qəzza zolağından raket atəşinə tutulub. İsrail ordusu müharibə hazırlığı vəziyyəti elan edib və cavab olaraq dəmir qılınclar əməliyyatına başladığını açıqlayıb.